Azərbaycanın ilk satirik yumoristik jurnalı olan Molla Nəsrəddinin ilk sayının işıq üzü görməsindən 115 il ötür. Azərbaycanın böyük yazıcısı, dramaturg, publisist və ictimai xadim Cəlil Məmmədquluzadənin yaradıcısı olduğu dərginin ilk nömrəsi 1906-cı ilin aprelin 7-sində Tbilisi'də Qeyrət mətbəsində çap olunub. Böyük ədibin yazdıqlarına görə jurnalın ilk sayı 1000 tirajla nəşr olunmuş, yarısı bir günün ərzində günortaya dək Tbilisi'də satılmışdı. Jurnal dövrün sosial-siyasi problemlərini sadə dildə düşündürücü formada və orijinal satirik vasitələrlə oxuculara çatdırırdı. Molla Nəsrəddinlə Azərbaycanda, eləcə də yaxın şərqdə tənqidi realizmin, satirik jurnalistikanın və karikatura sənətinin əsası qoyulub.